Bakıda bazardan oğurluq edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, dekabrın 19-da gecə saat 2 radələrində Qaradağ rayonu Lükbatan qəsəbəsindəki kənd təsərrüfatı bazarında Salyan rayon sakini olan qadına məxsus 12 yeşik nar məhsulunu oğurlamağa cəhd göstərən şəxsi Qaradağ rayon mühafizə idarəsinin əməkdaşları saxlayıb. 10-cu polis bölməsinə təhvil verilən şəxsin Ağdaş rayon sakini olması müəyyən edilib. Ətrafında aparılan tədbirlərlə onun dekabrın 17-sində həmin bazarda qadına məxsus 18 kisə xiyarı oğurlaması da müəyyən edilib. Faktla bağlı araşdırma aparılır. Bugün müğənni Nadir Qafarzadənin evində toydu. Qala TV xəbər verir ki, sənətçi oğlu Loğmanı evləndirir. Məclis şəhər restoranlarından birində keçiriləcək. Nadir məclisin həvalə edilməsini xanımı Sevincin istəyi ilə əməkdar artist Elşən Cəbrayılova həvalə edib. Gecədə şou biznes nümayəndələri də yer alacaq. Qeyd edək ki, Qafarzadənin Əziz adlı daha bir oğlu var.